Carabaço, um suz. Yaşadığımız dövrdə insanlıq ən nəvə problemlərlə yanaşı yeni, daha ağır bəla ilə üz-üzə qalmışdır. Bu bəlanın adı terrorizmdir. Terrorizm bu gün dünyanın narahat edən ən ağır problemə çevrilmişdir. Son illərin dəhşətli terror aktları göstərdi ki, bu bəla bütün ölkələr və xalqlar üçün, hətta ən böyük dövlətlərdən ötürü də eyni dərəcədə təhlükəlidir. Azərbaycanın bu bəlayə münasibəti birmənalı və qətidir. Biz hər cür zorakılıq aktının, terrorun, soyqırımların, separatçı ekstremizmin, etnik toqquşmaların, haqsız hər cür zorakılıq aktının, haqsız qan tökülməsinin əleyhinədir. Azərbaycan anti-terror alyansına ilk qoşulan ölkələrdən biridir. Terrorun soyqırımlarından, separatçı ekstremizmin doğurduğu dəhşətli faciələr bizim xalqımıza yaxşı tanışdır. Azərbaycan xalqı terrora, soyqırımlarına, zorakı deportasiyalara ən çox məruz qalmış xalqlardan biridir. Artıq 200 ildir ki, xalqımız faciələrlə dolu bir tarix yaşayır. Bu Bu tarix 19-cu əsrin əvvəllərində çar Rusiyasının erməniləri kütləvi surətdə İran və Türkiyədən bizim torpaqlarımızı köçürdüyü vaxtdan başlamışdır. Əsrlər boyunca şimalla cənubun, şərqlə qərbün qovuşuğunda müxtəlif sivilizasiyaların, etnosların, dillərin, dinlərin, dinlərin qarşılıqlı təsirinin nəticəsində dərin və zəngin mədəniyyət yaratmış xalqımız özünə məxsus tolerantlıq, başqa xalqlara, mədəniyyətlərə dözümlülük, humanizm, mərhəmət ənlərinə sadiq qalaraq gəlmə er Ermənlərə də öz torpaqlarında yer verdi. Ölkəmizdə ermənlərin sosial-iqtisadi və mədəni tərəqqisi üçün hər cür şərait yaradıldı. Lakin çox keçmədən böyük Ermənistan xuyası ilə zəhərlənmiş erməni millətçi terrorçu dairələri xarici havadarlarına arxalanaraq köçüb yaşadılan Azərbaycan torpaqlarında özlərinin dövlət yaratmaq niyyətinə düşdülər. Köçürülüb gətirilmiş ermənlər üçün Azərbaycan torpaqlarında əvvəlcə erməni vilayəti yaradıldı. Bunun ardındanca Aristandan hər cür dəstək alan silahlı erməni terrorçu quldur dəstələri Gərbi Azərbaycan torpaqlarını onun yerli sakinləri olan Azərbaycanlılardan təmizləməyə başladılar. 1905-ci ildən Azərbaycan xalqına qarşı dəhşətli soyqırımı həyata keçirildi. 1-ci Dünya Müharibəsi illərində 1914-1918 böyük dövlətlərdən yardım alan Erməni daşınaq silahlı dəstələri Qabaqzadandan hazırlanmış plana uyğun olaraq bütün Azərbaycan torpaqlarında yerli türk müsəlman əhaliyə qarşı yenidən dəhşətli soyqırımları həyata keçirdilər. 100 minlərlə Azərbaycanlı, o cümlədən uşaqlar, qadınlar, qocalar və dilə. Sayısız hesabsız yaşayış məntəqələrimiz, tarixi abidələrimiz yerlə yeksan olundu. Soq qırımlarından canını salamat qurtarmış soydaşlarımız bütün dünyaya səpələndilər. Bütün bunlara baxmayaraq mərhəmətli xalqımız yenə güzəştə getdi. Azərbaycan Xalq Cümhuriyyəti Cənubi Qafqazda əmin-amanlığa nail olmaq, erməni daşınaq terror dəstələrinin törətdikləri qanlı qırğınlara son qoymaq məqsədi ilə 1918-ci il mayın 29-da keçmiş Azərbaycan dövlətinin İrab Xanlığının paytaxtı olmuş İrəvan şəhərini Ermənlərə güzəştə getdi. Beləliklə 1918-ci ildə Azərbaycan torpaqlarında keçmiş İrvan xanlığının ərazisində Ermənistan Respublikası yaradıldı. Bununla faktiki olaraq Azərbaycan torpaqlarında İrvan şəhərini və onun ətraflarını əhatə edən Erməni dövləti yaradılmış oldu. Lakin Erməni millətçi ekstremist dairələri bununla da kifayətlənmədilər. Onlar Sovet başfevik rejiminin havadarlığından istifadə edərək Qərbi Azərbaycanın Azərbaycanlı əhalisinə qarşı yenidən və dəfələrlə Dəhşətli soyqırımlar departatsiyalar həyata keçirdilər. 1988-ci ildə Qərbi Azərbaycanda etnik təmizlənmə başa çatdırıldı. Bu gün bir zamanlar əhalisinin mütləq əksəriyyəti azərbaycanlılar olan və tarixən azərbaycanlılara məxsus olan Qərbi Azərbaycanda, indiki Ermənistan Respublikasında artıq azərbaycanlılar yaşayır. Dünyamızın qloballaşma və inteqrasiya şəraitində qarşılıqlı anlaşmaya, dostluğa, qlobal sabitliyə və əmnəmanlığa doğru irəlilədiyi müasir şəraitdə Ermənistan və onun müdafiə etdiyi Erməni separatçı Terrorçı dairələri Cənubi Qafqazda yeni gərginlik ocağı yaratdılar. Sovet ittifaqının dağıldığı dövrdə yaranmış şəraitdən istifadə edən Ermənistan Azərbaycanın qarşı elan olunmamış müharibəyə başladı. Erməni silahlı qüvvələri ölkəmizin içərlərinə soxularaq Dağlıq Qarabağ və onun ətrafındakı rayonlar daxil olmaqla Azərbaycan ərazisinin 20%-dən çoxunu işğal etdilər. 1 milyondan çox Azərbaycanlı öz vətənində doğma yurd yuvalarından didərgin düşdü. Və məcburi qaçqına köçkünə çevrildi. Ermənistan işğal etdiyi Azərbaycan torpaqlarında Dağlıq Qarabağ Respublikası adlanan tanınmamış separatçı terrorçu rejim yaratdı. Azərbaycanın nəzarətindən kənarda qalmış bu terrorçu rejimin ərazisi hazırda narkotik bitkilərin becərilldiyi, narkotik maddələrin Avropaya ötürüldüyü, çirkli pulların yuyulduğu və digər qeyri-leqal əməliyyatların həyata keçirildiyi beynaxaq cinayət yuvasına çevrilmişdir. Dünya Birliyinə daxil olan ölkələrin ərazi bütövlüyünün toxunulmazlığı haqqında beynaxaq qanunlara Birləşmiş Millətlər təşkilatının bu münaqişə barədə müvafiq qətnamələrinə Avropa Şurası Parlament Assambleyasının habelə digər beynəlxalq təşkilatların qərarlarına baxmır. Ermənistan öz hərbi qüvvələrini işğal etdiyi Azərbaycan torpaqlarından çıxarmır. Əksinə, işğal etdiyi torpaqların guya tarixə onun özünə məxsus olması barədə saxta informasiyalar yayır. Hətta Azərbaycanın qarşı yeni ərazi iddiaları irəli sürməkdən də çəkinmir. Düşünürəm ki Oxuculara təqdim olunan bu kitab Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə tanış olmaq istəyən hər kəsdə həm bu problemin tarixi kökləri, həm də Qarabağın əsl tarixi barədə real təsəvvür yaradacaqdır. Ən qədim zamanlardan yaşadığımız günlərə də qədər Qarabağın yığcam tarixini əhatə edən Qarabağ kitabı təkzib olunmaz arxiv sənədlərinə və digər ilk mənbələrə əsaslanan real tarixdir. Bu tarix uydurmaların deyil, həqiqətin tarixidir. Kitaba əlavə olunan arxiv sənədləri xəritələr, fotomateriallar əsərin dəyərini daha da artırır. Qarabağ kitabı yaşadığımız dünyada terrorun insanlıq üçün nə qədər böyük fəlakət olduğuna diqqəti cəlb edir və bütün insanları bu ümumi bəlayə qarşı birləşməyə, fəal mübarizə aparmağa çağırır. İnanıram ki, xoş məramla yazılan bu əsər onu oxuyanlarda terrora, soyqırımlara, separatçı ekstremizmə, ümumiyyətlə hər cür zorakılığa, qəhşilik aktlarına və onun törədənlərə nifrəti daha da artırır gətirəcək. Humanizm, mərhəmət və dostluq idealının şərb üzərində qələbə ümidini gücləndirəcəkdir. Xanım Mehriban Əliyeva, UNESCO-nun xoşməramlı səfiri